Dəyərliz izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə möhtəşəm bir mənzil təqdim edəcəm. Mənzilimiz yerləşir Nərmanov rejəlinin yanında. Şəhərə görünüşü, panoraması olan super bir 4 otağlı mənzil təqdim edəcəm. Mənzilimizin ümumi sahəsi 320 kvadratmetrdir. 320 kvadratmetr, 298 kvadratmetri yaşayış, qalan kvadratı isə terrassa, balkon hissəsi sayılır. Mənzilə ətraflı təqdimatına keçməzdən öncə Videonu bəyənib, kanala abunə olmağı xahiş olunur. Bura mənzilimizin giriş hol hissəsidir. Döşəməmiz granit mərmər istiboldur. Mənzilimiz bir sözlə möhtəşəm təmir olunub. Mənzildə ağıllı sistemlərdən istifadə olunub, ağıllı ev sistemlərindən istifadə olunub, hamısını bir-birisə təqdim edib göstərəcəyəm inşallah. Bura mənzilimizin qayıdıro hissəsi. İrətamız bir mənzil satılır. Mənzilimizin mətbəx hissəsi, mətbəx mebeli yığılıb. Döşəməmiz istiboldur. Mətbəximizdən dənizimizə super bir görüntü var. Məzinin təmirinə, əşyalarına söz olmur. Qiymət barəsində videonun sonunda məlumat verəcəm. Hələlik videonu izləyin, mənzili təqdimatını tam bitirib qiymət barəsində Məlumat qeyd olunacaq. Mənzilimizin mətbəxi. Bura da e, bayaq qeyd etdiyim terrasamızdır. 41 kvadrat metr ölçüyə malik terrasamız var. Bütün əşyalar mənzilin qiymətinə daxildir. Mənzil 10-cu mərtəbədə yerləşir. Qanı 4 otaqdan ibarətdir. Koridorumuzda sağda bir sanitar qovşağı var. Super, super, super. Bütün aksesuarlar, əşyalar hamısı bahalı materiallardan istifadə olunub. Burda bizim mənzilimizin ağıllı sistemiy yığılıb. Təkcə bir ağıllı ev sisteminə 100 minə yaxın xərç qoyulub. Mənzilimiz sıx vəzmodə gəlçəkəndir. Burda da əşyaları yığmağa, qarderob kimi yerimiz də var. Burda bir eyvanımız var. Ümumilikdə mənzildə havalandırma sistemi mövcuddur. Bu terrassamızındır, prosta bura gətirilib qoyulub. Hol səmiz. Mən biriniz də bu mənzilə girəndə demək olar ki, azmışdı. Güzbəy ilə otaqları tapıb çıxartdıq. Burda mənzilimizə bir yataq otağı yerləşir. dizayn, təmir. Hər bir şey super. Hər yataq otağın özünün ayrıca ağıllı şqapı və sanitar qovşağı var. Bütün əşyalar mənzilin qiymətinə daxildir. Sadəcə alıb, köçüb yaşamaq. Başqa heç bir şey ehtiyac yoxdur. Burada bu sırf bu yataq otağına aid olan sanitar qovşağımız, duş kabinimiz. Vanno otağı böyük bir otağa bərabər olan ölçüyə malikdir. İndi isə keçək digər otaqlarına. Bəh-bəh, qonaq otağımız. Kiçik qonaq otağımızdan tamiş olaq. Stadion, super. Bu mənzilimizin qonaq otağı. Qapılar sensorla işləyir. Qonaq otağımızdan terrasamıza, oradan isə dənizimizə super görüntü var. Artıq sözə ehtiyac yoxdur. Evi tərifləməyə ehtiyac yoxdur, hər şey göz qabağındadır. Videonun sonuna qədər izləsaz, super mənzil olduğunu özünüz də öz, öz gözlərinizlə görəcəksiz. Digər yataq otaqlarımızla ətraflı tanış olaq. Bu otağımız, bəh, bəh. bəh. Bu rəmanzilimizin digər yataq otağı. Burda da göründüyü bütün əşyalar evin içində qalır. Şkaflar. Ağıllı şkaf sistemi var, hamısı siyirmə qapıları ilə. Pilsos qapıları ilə hamısı açılıb bağlanır. Bu yataq otağa məxsus olan vannalı otaq. Baxın, necə keyfiyyətli materiallardan istifadə olunub. Təbii ki, mətbəx olan bütün mebelin altı istifoldur. Burda isə digər otağımız yerləşir. Geniş şkaflar, geniş koridor, geniş otaqlar. Yəni burda hər bir yerdən səmərəli istifadə olunub. Şkafların içəri düzgü. Super, sağda da super. Banlı otağına baxın. Ayraca duş kabini uş kabindən əlavə vanna möydadır. Hər bir şey super, super. Təbii ki, bu yataq otağı ilə arada olan şüşədən yataq otağından içəri görsən. Uşaq otağı boydad, vanna otağı var. Sıx bu yataq otağına aid vanna otağıdır. İmparlıqda mənzilimizdə 1, 2, 3, 4 dönə banlı otağı, 4 otaq, terrassa, mətbəx var. Bu isə digər yataq otağımızdır. Super. Mənzilin bütün otaqlarından dənizə görünüşü var. Burdan terrassamıza da çıxışımız var. Banda otağın işığı yanır deyə burdan içəri görsənir, yəni onu görsənməyə şüə eləmək də mümkündür. Yaxı, super. Bir daha mən mənzil haqqında məlumatları qeyd edim. Mənzilimiz yerləşir Nərimanov yerlərinin yanında, 10-cu mərtəbədə yerləşir, qanunu 4 otaqdan ibarətdir. 320 kvadrat metr ümumi ölçüyə malikdir. 298 kvadrat mənzilin yaşayışıdır, qalan isə mənzilin terrassasıdır. Qiymət barədə məlumat verim. Mənzilin qiyməti əşyalar daxil olmaqla 1 kvadrat metri 5400 manata satılır. Terrasa isə yarı qiymətinə təklif olunur. Yəni 298 kvadratı 5400 manatdan başlanmış qiymətlə təbii ki, inşallah evə baxış keçərindən sonra, ev bəyəniləndən sonra qiymət söhbəti olunacaqdır. Terrasası isə mənzilin yar qiymətinə təşkil olunur. Qiymətə mənzilin əşyaları daxildir. Sənəd çıxarış kubcasıdır. Əlaqə üçün 055 444 4145 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sizdə satışda mənziliniz varsa, buyurub bizə müraciət edə bilərsiniz. Satışını və video çəkilişini təşkil edə bilərik. O da kədidim mənzilimiz yerdən qızdırılmadır. Yəni bular pəncərəyə vurur havanı, pəncərənin tərəməsinin qarşısını alır. 055 444 4145 bizim əlaqə nömrəmizdir. Kanala abunə olub video bəyənməyi unutmayın.